2019-cu Azərbaycan Dilmər Akademiyasında Nəsim adına Dilçilik İnstitutunun təşkilatçılığı ilə Heydər Əliyevin Dil Siyasəti və Ana Dilinin Müasir Problemləri mövzusunda Respublika Elmi Konferansı keçirilib. Konferansa giriş sözü ilə açan Azərbaycan Dilmər Akademiyasının prezidenti akademik İsa Həbib Bəyli bildirib ki, Heydər Əliyev ili çərçivəsində ölkəmizdə və xaricdə, o cümlədən Azərbaycan Milli Dilmər Akademiyasında humanitar və ictimai elmlər bölmələrinin təşkilatçılığı ilə ulu öndərin zəngin irsinə, onun Azərbaycan dövləti və xalqı üçün misilsiz xidmətlərinə həsr olunmuş sesilə tədbirlər keçirilir. Heydər Əliyev ili çərçivəsində ulu öndərin həyat və fəaliyyətinin, zəngin siyasi irsinin öyrənilməsi və təbliği məqsədi ilə AMIA-nın tədbirlər planında 21 kitabın nəşrinin nəzərdə tutulduğunu deyən akademik İsa Həbib Bəyli, AMIA rəyasət heyətinin iyulun 12-sində keçirilən iclasında artıq çapdan çıxmış 30 kitab haqqında məlumatın ictimaiyyətə təqdim olunduğunu və il ərzində bu göstəricinin daha da artacağını söyləyib. Həmçinin qeyd edib ki, ulu öndərin rəhbərliyi altında hazırlanan müstəqil Azərbaycanın ilk konstitusiyasında da ana dili ilə bağlı maddəyə xüsusi diqqət yetirilmiş, Azərbaycan dili dövlət dili kimi təsbit olunmuş və o cümlədən Azərbaycan Respublikasında dövlət dili haqqında qanun qəbul edilmişdir. Bugün ümummilli liderin əsasını qoyduğu dövlət dil siyasətinin prezident İlham Əliyev tərəfindən uğurla inkişaf etdirildiyini deyən akademik İsa Həbib Bəyli ana dilimizin saflığının qorunması istiqamətində silsilə addımların atıldığını, bir sıra sənədlərin imzalandığını, dövlət dil komissiyasının, terminologiya komissiyasının fəaliyyət göstərdiyini diqqətə çatdırıb. Eyni zamanda vurğulayıb ki, dövlət başçısının Azərbaycan Milli Elmlər Akademiyasının 70 illik yubileyində proqram xarakterli çıxışında ana dilimizin saflığının qorunması ilə bağlı səsləndirdiyi fikirlər bugün Dilçilik İnstitutunun prioritet istiqamətlərindəndir. Konfransda həmçinin Dilçilik İnstitutunun baş direktoru professor Nadir Məmmədli və Azərbaycanda Atatürk Mərkəzinin direktoru akademik Nizami Cəfərov çıxış edərək ümumili lider Heydər Əliyevin ana dilimizin qorunması istiqamətindəki xidmətlərindən, bu istiqamətdə atdığı addımlardan, müasir dövrdə ana dilimizin mövcud problemlərindən və həll yollarından danışıblar. Tədbirdə həmçinin ümumili liderlə bağlı bir sıra məruzələr də dinlənilib. Leyli Namiq qızı Fərid Həşimov, Vaqif Vahabzadə, Elm TV.